Namiq Qızayev. Bu şirkətin hansı şirkətdir və şirkətin adını və sizin oradakı... Pilot bir MMC-nin direktor müavinəyəm. Bax, bu sizin sökəcəyiniz binalardan vətəndaşlar şikayət edirlər. Bununla bağlı nə deyə bilərsiniz qarşı tərəf kimi? Bir qarşı tərəf kimi siz vətəndaşlarla görüşdə iştirak elədiniz, vətəndaşların tələbini eşitdiniz. Onlar qeyri-real şərtlərlə tələblər qoyurlar bizim qarşımızda. Və biz bunu heç cür icra eləyə bilmirik. Tələblərin bir neçəsi deyə bilərsiniz? Məsələn, onlar hansı, müəyyənləri hansı tələblər edir, müəyyənləri hansı tələblər? Zirzəmi sakini 20 kvadratın yerinə 150 min manat pul tələb edir. Bir. Mənzil sahibi 60 kvadratın yerinə 250 min manat pul tələb edir. Bəs eləmir? Bir də bir şey soruşum. Onlar deyirlər ki, orada bunların kommunikasiya xətləri, telefonları və işıq qazları müəyyən qədər kəsilir və müəyyən yerdə də kəsilibdir. Bununla bağlı nə deyə bilərsiniz? O rayon tədbiri olarsa kəsilə bilər, qəza xidməti, ümumi yəni bu qazlarla bağlı təbii qazın dayandırılması qalır, olur. O bizə aid olmayan bir işdir. Əgər bizim tərəfdən hansısa bir hissəyə zədə dəyirsə, biz onu tez bir zamanda aradan qaldırırıq, təmir edirik, aradan qaldırırıq. Bir də gecə saat 4-də və müəyyən zamanlarda orada söküntü işləri gedir. Bizdə ümumiyyətlə söküntü işləri gedmir, bizdə təmizləmə işləri gedir. Ərazini təmizləyir. Ərazini təmizləyir, bəli. Çünki bizdə müəyyən qurumlardan məktublar var ki, biz ərazini təmiz saxlamalıyıq. Və sakin köçüb gedəndə dağıtdıqlarını biz təmizləyirik. Bir şey də soruşum. O binada hal-hazırda bax bir bina çəkdik. Biz müəyyən yeri sökülübdür, amma o binanın arxa tərəfində yaşayış var. Sizcə o həmin bina təhlükəli deyilmi onlar üçün, onların yaşaması? Biz o binanı sökmürük. Biz o binanı yenə dediyim kimi sakin özü gedəndə ona aid olan şeylərdən istifadə elədi. Götürdü, pəncərəsini çıxartdı, onu çıxartdı, bunu çıxartdı və o vəziyyətə qoyub ki, biz oradakı vəziyyəti o cüzdən saxlaya bilmərik. O daha təhlükəlidir. Biz onları çıxardmaq istəyirik oradan ki, onları çıxardıq ki, ərazidə hələ bir sakinlər var. Onların, yəni, yer açılsın. Yer açılsın, əlbəttə ki, onların təhlükəsi, insan faktoru var burada. Onların təhlükəsizliyini qoruyuruq ki, icazə vermişdiniz ki, onlar köçərkən pəncərələrini, qapılarını, kollarını... Sakin istəyəndə bizdə alınmır da. Xahiş edirlər ki, başqa yerdə ev tikirəm. Bəzi yerdə icazə vermirlər, ona görə deyil. Yox, bizdə olur ki, biz icazə veririk. Hə, verirsiniz. Bəli. Bütün bunlardan bağlı sakinlərin yəni iddiaları səsləndirdi. Orada biz aydın oldu ki, əsasız iddialar da var. Siz də bu da sübut elədiniz. Məsələn, orada bir sakin iddia edir ki, 20 kvadrata. Hə, hətta biri deyir 20 kvadrata mən 150 min istəyirəm. Nə bilim, maşın istəyanı var içində. Yəni yüksək bunların umacaqları var. Bir də ki, orada vətəndaş iddia edir ki, onun magazini nəzərə alınmır. Siz də ona cavab olaraq bildirdiniz ki, yəni onun heç bir magazinə aid heç bir sənədi yoxdur. Heç bir sənədi yoxdur. O evi olub, evində bir pəncərə açıb, bir qapı açıb, başlayıb kommersiya kimi istifadə eləməyə. Kommersiya kimi də istifadə edib, bugün dövlətimiz şərait yaradıb, onun üçün istifadə edib. Ancaq bundan sonra o yenə də evlə təmin olunacaq, 20% artığı ilə biz ona təklif edirik. O yenə də razılaşmır ona. Bütün bu iddialardan bağlı, yəni bütün səslənilən ifadələrlə bağlı siz nə deyə bilərsiniz sonda? Yəni, vallahi, şirkət olaraq. Yəni sakinlər şirkət olaraq biz razı salmaq yəni fikir dövlətin bizim qarşımızda qoyduğu tələbləri yerinə yetirməyə hazırıq. 20% ölçü faktiki ölçüsündən gedir söhbət. 20% əlavə evlə təmin eləmək biz hazırıq. Kiraya kompensasiyası verilmək şərti ilə, köçürülməsi təmin olmaq şərti ilə, yerdən geri qaytarmaqda köməkli şərti ilə. Yəni, bunların hamısını eləmək şərti ilə biz, yəni bizə tapşırılan qaydanı biz əməl eləməyə hazırıq. Sakinlər deyir ki, bu şirkətin belə deyə, arxasında millət vəkili Asanbil Qasımov dayanır. O vaxtda nə deyə bilər? Heç bir şey yoxdur. Şirkətin rəhbəri var, şirkətin müavini mənəm. Elə bir şey yoxdur. Yəni deputata bağlılığı yoxdur. Heç bir aidiyyatı yoxdur. Heç bir aidiyyatı yoxdur. Yalan informasiyalar verirlər. Bilirsiniz, onlar bizdən çox qərəzlidirlər. Onlar bizdən istədikləri tələbi biz yerinə yetirmirik. Onlar hər yola əl atırlar ki, nəsə əldə eləsinlər, ancaq bu cür nə əldə eləmək olmur. Hüquqi müstəvidə vermişik məhkəməyə, həll olunur. Özləri də ondan narahatlar olar ki, onlar heç nəsiz qalacaqlar. Yəni,
əlavə tələbləri biz ola bilər onları hardasa hörmət eləyərik. 1 kvadrat, 2 kvadrat köməkli eləyərik. Ancaq bu gün məhkəmə qərarı çıxardandan sonra biz məhkəmə qərarı icra edəcəyik. Mənim sizin sakinlərə konkret olaraq təklifiniz nədir? Konkret olaraq faktiki ölçüsü ölçülür. Dövlət qurumları necə ölçürsə biz də o qaydada ölçürük. Faktiki kvadratın üstündə 20% əlavə olunur. Otaqların sayına uyğun da kirayə haqqı kompensasiya verilir. 2 illik. Ondan sonra da əlavə müqavilə bağlanılır. Daşınması, köçürülməsi, hər şey orada həll olunmaq şərti ilə. Və ev də təklif edəmirsiniz. Bəli, təmirli evlə təmin edirik. Ümumilikdə nə qədər sakin ərazidir? Ümumilikdə siz gördüyünüz ərazidə bu gün 15-16 sakin ərazidir. O hardakı 80 razı salmısınız. 80 sakin yaşayır orada. 60-ı 61-i köçüb. Yəni razılıqdan. Razılıqla, bəli. Yəni razılıqsız heç kim köçməz mənə elə gəlir. Razılıqla köçüblər. Bu gün ancaq bu sakinlər hansı ki, burdakı sakinlər var. Onların şərtlərini gördünüz, qeyri-real şərtlərdir. Heç bir yerə sığmayan bir şərtlərdir. Özünüz şahid oldunuz. Olan söhbətlərini eşitdiniz bizimlə. Gördünüz ki, onların tələbi nədir? Biz bu gün çalışırıq ki, işimizi tez icra eləyək. Ancaq bunlar çox böyük maneələr yaradırlar bizə və vaxtımızın uzanmasına səbəb olurlar. Köçən sakinlər çox narahatçılıq edirlər ki, 24 ayla biz müqavilə bağlamışıq. Deyir, qardaş, mən sizinlə, yəni indi biraz 24 aylıq müqavilə bağlamışam, mən bir ildə oturmuşam kirayədə, bir ildə də sən bu evi tikib mənə təhvil verə bilməyəcəksin, mənim axırım necə olacaq? Mənim bir sual da verin, bu konkret bu vaxta ki, neçə ailə köçürmüşsünüz? Çox ailə köçürmüşük. Deməli, ərazinin 70%-ni köçürmüşük. 70%? Bəli, bəlkə də 75%-ni köçürmüşük, bəli.